atamda az-az özgürəklər var idi. Çox təkid etdim ki, gedək həkimə. Həkim dedi ki, zobdan deyil, onkoloji dispanserdə yoxladın. Həmin gün mənim üçün çox dəhşətli idi. Endoskopiya etdilər, yoxladılar. Müayinədən sonra dedilər ki, Ələkbər müəllim, siz gözləyin, qızınız gəlsin. Mən gəldim. Dedilər ki, sənin atan xərçəng xəstəsidir. Bu sözləri aparıcı Lamiyə Ələkbərova günün sədası proqramında deyib. Mərhum atası haqda danışan aparıcı gözyaşlarını saxlaya bilməyib. O qeyd edib ki, atasını xərçəngdən itirib. 10 ay ona qulluq etdik. Son 2 ayda şüa verdilər. Yemək yeyə bilmədi. Biz çalışırdıq ki, evdə xörək bişirməyək. Çünki atamı iyi vururdu. Atam isə yemək yeyə bilmirdi. Boğazına şüa vermişdilər. O da çox olmuşdu. Qeyd edək ki, Lamiyə Ələkbərovanın atası tarzən əməkdar artist. Ələkbər Ələkbərovdur. O 2010-cu ildə dünyasını dəyişib.